Ötən gecə Bakıda yol patrol xidmətinin əməkdaşları yüksək sürətlə hərəkət edən Hyundai markalı avtomobilə saxla işarəsi versələr də sürücü əmrə tabi olmayaraq yoluna davam edib. Polis əməkdaşları avtomobili Aznev dairəsi ərazisində yaradılan süni tıxac nəticəsində saxlaya biliblər. Sükan arxasında olan xanım avtomobilin qapılarını bağlayaraq polis əməkdaşları ilə söhbətdən imtina edib. Yol patrol xidmətinin inspektorları sürücünün kimliyini avtomobilin dövlət qeydiyyat nişanını şəbəkəyə daxil etməklə müəyyənləşdiriblər. Araşdırmalar zamanı məlum olub ki, Viktoriya adlı xanımın avtomobili axtarışdadır. Viktoriya Vlasova 2 ay əvvəl yol nəqliyyat hadisəsi törədərək ərazidən qaçıb, bundan əlavə xanımın banka borcu olduğu üçün avtomobilinin üzərinə həbs qoyulması barədə qərar da var. Avtomobildən düşməkdən imtina edən xanım əlindəki mobil telefon vasitəsilə polis əməkdaşlarını çəkməyə başlayıb. Qapılar bağlı vəziyyətdə, özü də etiraf edir ki, bəli, içkiliyəm, yaxşı eləmişəm. Tabi olmuram, nə bilirsiniz deyin, mən sənət verməyəcəm sizə. Qapıları da görürsünüz də özünüz də bir saatdan çoxdur, biz dayanıb, tabi olmuram. Sürücünün tabi olmaması səbəbindən polis əməkdaşları əraziyə evakuator çağırmalı olublar. Evakuatora yüklənən avtomobil sahibi ilə birlikdə cərimə meydançasına aparılıb. Polisə tabi olmayan Viktoriya Vlasovanı böyük məbləğdə cərimə ilə yanaşı sürücülük hüququndan məhrum edilmə də gözləyə bilər. Araşdırmalar davam etdirilir.